Aleykumussalam ve rahmetullah. Sual belədir: Nəyə görə həcc və ömrə zamanı niqab qadağan olunub? Cavabodur ki, eee, Resulullah sallallahu alayhi ve sellem-in dönəmində bu qədər millət yox idi. Ə, qadınlar başqa qruplarda olurdu, kişilər başqa. Qarışıq nə həcc olmurdu, nə ömrə olmurdu. Ona görə Ayşə rədiyallahu anha deyir ki, biz tavaf əsnasında naməhremlər bizləri görmək ehtimal olduğu, olduğu zaman biz ximarın, yəni başa başımıza çaldığımızın tərəfi ilə üzümüzü örtərdik. Hətta naməhremlər bizi görməsin deyə. Hətta Hacda və Umrədə üzümüzü örtə, örtərdik. Və buradan o fayda çıxır ki, qadın hətta həjrəb elə Umrədə belə üzünü örtür. Sadəcə bu niqab taxmır. Yəni bunu qarışdırmamaq lazımdır. Bu demək deyil ki, naməhrem varsa qadın üzü açıq olmalıdır. Xeyr. Noməhramı varsa qadın üzünü yenə örtməlidir, amma başından aşağı salmaqla başından aşağı salır, şalı və üzü də qapanır. Yəni bildiyimiz bu niqab formasını geyinmir, yəni üzü qapalı, gözləri açıq. Bunu eləmir, amma yuxarıdan aşağı başının üstə ximar örtür və nəhayət yenə kişilər onu görmür. Bəli.